beynində Amerika Birləşmiş Ştatının Neuralink şirkətinin çipi olan ilk xəstə Nolan Arbo bildirib ki, düşüncəni idarə etməyə imkan verən implantın effektivliyi yüksəlir. Hazırda elektrodların cəmi 15% işləsə də, Nolan Arbo təcrübənin daha çox iş görə biləcəyini qeyd edib. O ümid edir ki, gələcəkdə elektrodların 90-100%-ni işə salmaq mümkün olacaq. Xatırladaq ki, 30 yaşlı Arbo təxminən 8 il əvvəl suya tullanan zaman başından zərbə alaraq çiyinlərindən aşağı iflic olub. 2024-cü ilin yanvar ayının sonunda ona Neuralink cihazı implantasiyası edilib. Bu, onun orqanizmdən beyninə gedən sap kimi elektrodları olan qəbul edici kapsuldur.